İndiki Ermənistan ərazisindən məcburi didərgin düşən azərbaycanlıların öz yurtlarına qayıtması rəsmi Bakının beynəlxalq səviyyədə irəli sürdüyü əsas tərəflərdən biridir. Məhz bu məqsədlə qayıdış konsepsiyası qəbul edilib və həmin sənədə əsasən indiki Ermənistan ərazisindən qovulmuş bütün azərbaycanlıların və onların törəmələrinin öz yurtlarına qayıtmaq hüququ var. Bu hüququn ləyaqətli və təhlükəsiz şəkildə reallaşmasına şərait yaradılmalı, insanlar ora qayıtdıqdan sonra onların fərdi və kollektiv hüquqları təmin edilməlidir. Bu proses uyğun zəmanətlər və verifikasiya mexanizmləri olan beynəlxalq hüquqi təminat çərçivəsində baş verməlidir. Bəs insanların qayıdışını həyata keçirmək üçün hansı mandatdan istifadə olunmalıdır? Əlbəttə ki, bu, dünya təcrübəsinə uyğun şəkildə, yəni xüsusi mandat əsasında beynəlxalq sülh missiyasının yeridilməsi ilə mümkündür. Həmin missiya Azərbaycan tərəfinin etibar etdiyi ölkələrin qüvvələrindən ibarət olmalı, qovulmadan əvvəlki məskunlaşma coğrafiyası bərpa edilməlidir. Ümumiyyətlə, Ermənistanın havadarları ilə birlikdə törətdikləri vəhşiliklər azərbaycanlıların Qərbi Azərbaycana beynəlxalq missiyanın nəzarəti altında köçməsini zəruri edir. Belə ki, qayıdış hüququ insan haqlarının ümumdünya bəyannaməsində vətənə qayıtmaq hüququnu verən mülki və siyasi hüquqlar haqqında beynəlxalq paktda əksini tapmış qanuni prinsipdir. Geri qayıtmaq hüququ ölkə konstitusiyasında, immiqrasiya qanunlarında təsbit edilə bilər, yaxud repatriasiya, yəni vətənə qayıtmaq haqqında ayrıca qanun kimi rəsmiləşdirilə bilər. Ermənistanda repatriantları qəbul etmək təcrübəsi var. 2018-2021-ci illərdə 45 ölkədən 40 min erməni Ermənistana gətirilib. Onlar əsasən azərbaycanlıların dağıdılan, yiyəsiz qalan yurt yerlərində yerləşdirilib. Ermənistan bununla beynəlxalq normalara zidd davranıb, azərbaycanlıların mülkiyyət hüququnu pozub. Bu yerləşməni beynəlxalq təşkilatlar müşahidə etməyib. Ermənistan bu yolla Qərbi Azərbaycan ərazisində başqa ölkələrdən gətirilən erməniləri yerləşdirir. İndiki Ermənistan Qərbi Azərbaycanlıların da ölkəsidir. Ona görə də onların öz evlərinə qayıtmaq hüququ var. Ümumdünya İnsan Hüquqları Bəyannaməsinin 13-cü maddəsində deyilir. Hər kəsin istənilən ölkəni, o cümlədən öz ölkəsini tərk etmək və öz ölkəsinə qayıtmaq hüququ var. Bu sənəd 1948-ci il dekabrın 10-da Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyasının 3-cü sessiyasında qəbul edilib. Bu, Birləşmiş Millətlər Təşkilatına üzv olan bütün ölkələr üçün tövsiyə olunan sənəddir. Qayıdış hüququnun ilk dəfə tanınması 1789-cu il Fransadakı inqilabdan sonra 1790-cı il dekabrın 15-də ölkədə qəbul edilmiş bu cenot qanununda əksini tapıb. Onlar 16-18-ci əsrlərdə Fransada olan protestantların adıdır. İnqilab zamanı onlar ölkəni tərk etməyə məcbur olmuşdu. Beləliklə, Qərbi Azərbaycanlıların öz torpaqlarına qayıdışı, beynəlxalq missiyanın nəzarəti və onların həmin ərazilərdə daimi yaşamaq, işləmək və başqa hüquqlarının təmin edilməsi vacibdir. Tarixdə yəhudilərin öz torpaqlarına dönüşünə dair təcrübə mövcuddur. Bu tarixi dərsdən nəticə çıxararaq, azərbaycanlıların Qərbi Azərbaycana qayıdışına beynəlxalq dəstək əldə etmək mümkündür. Çünki bütün istiqamətlərdə beynəlxalq normalar azərbaycanlıların tərəfindədir. Biz haqlı olaraq öz hüququmuzu tələb etməliyik. Bu, bütün beynəlxalq konvensiyalarda təsbit edilmiş hüquqdur. Qərbi azərbaycanlılar qanunsuz olaraq deportasiya özü də dəfələrlə məruz qalmış toplumdur. Onların hüquqları bərpa edilməlidir və onlar öz doğma torpaqlarına qayıtmalıdırlar.